Salamlar əziz həmvətənlər. Dərs 5-i başlayırıq. Proqram təminatının inkişafının həyat dövründə testin yeri və rolu. Baxaq görək, kurs və dərs planında haraya qədər gəlmişik. Birinci bölməni bitirdik. İkinci bölməyə daxil oluruq. Sizə xatırlatmaq istəyirəm ki, bu tərəfdə videonu kontrol edirəm də, yaxşı. Sizə xatırlatmaq istəyirəm ki, bu dərsimizin kurikulumu bizim 30 yıllık təcrübəmizdən mən və yoldaşım Anar yoldaş və dünyada çox tanınmış ISTQB kurikulum və materiallarından hazırlanmışdır. Və bu struktur görsünüz oradan gəlmiş. Bölmə 2-ni başlayırıq. Bölmə 2-də 2 dərsimiz olacaq. Bugün dərs 5 və bir sonraki dərsimiz dərs 6. Bildiyiniz kimi hər dərs 1 saatlik olur. Biraz az, biraz çox, amma bir saati biz plan edirik. Bildiyiniz kimi, hər proqram və hər yazılım bunun inkişafının bir prosesi var və ona inkişaf dövrü deyirik, SDLC, Software Development Life Cycle. Və testin fərqli rolları və rolu var orada. Ona baxacaq. Sonra testin səviyyələri, nolları və baxım testi ki, bir sonraki dərsə baxacaq. Davam edək. Daha detaylı olaraq bu gün nə öyrənəcəyik? SDLC dediyimiz Software Development Life Cycle daha qısa olur. Proqram təminatının inkişaf həyat dövrü. Life Cycle bildiyiniz kimi həyat dövrü demək və ümumiyyətlə 6 faz və ya addımdan ibarətdir. Analiz, design, kodlama, test, quraşdırma ya deployment, maintenance və baxım. Bu neçə addım, fərqli modellər var bu addımları davam etmək üçün. Onlara baxacaq və hər seçilmiş SDLC modelin üzərində testin təsiri və testin roluna baxacaq. Sonra bir neçə fərqli, biraz bənzər test yanaşmaları var. Test əsaslı proqram inkişafı, test-driven development və test ilk inkişaf yanaşmaları, davranışa əsaslanan inkişaf, DevOps da bir başqa, SDLC modeli de orada testin rolu çox önəmli və sola sürüşmə proqram inkişaf yanaşması. Buna da baxacaq, sola sürüşmə nə demək? Sol tərəfə. Başlayaq. yazılım mühəndisliyi, proqram təminat mühəndisliyi dünyasında ümumiyyətlə 3 əsas SDLC modeli var. Waterfall, bizim dilimizdə olur şəlalə modeli, Agile, olur çevik, sürətli və DevOps. DevOps daha yenidir, bəlkə bir 6-7 sənədir ildir dünyada başlanmış. DevOps-in qısaltmasıdır bu ibarətin. Development and Operations və bunu təbii ki, bilmirəm bizim dilimizdə çevrilmişdə yox. Məsələn, Development olur inkişaf, Operation olur əməliyyat. Bəlkə bunların ilk hərflərini də biz alsaq, onlar ilk əməl, təbii ki, o belə bir, amma daha çox elə Azərbaycanda da, yəni Türkiyədə də və ya qərb ölkələrində DevOps daha standart bir kələmə olubdur. Şəlalə modelində 6 addım ki, gördünüz, analiz, dizayn, kodlama, test və baxın, burada mən Türk dilində bir şəkil tapdım. Azərbaycan dilimizdə zaten bənzər şey, yəni aynı şeydir. Analiz, dizayn, kodlama, test və baxım. Türkiyədə də zaten yazılım gələşdirmə yaşan döngüsü deyirlər. Çünki bəlkə siz də bəzi zaman Türk kaynaqlara da baxacaqsınız. Burada niyə şəlalə deyirlər? Çünki burada waterfall, belə bir su tökülürlər. Burada şəlaləyə getdiyiniz üçün dağın üstündən su gəlir. Burada da çünki yuxarıdan aşağıya addım-addım axır. Tabi təkrarlama, buradan məsələn gedib bura təkrar dönə bilərsən də, amma burada fokusun çoxu bu 6 dənə gördüyünüz kimi öncə dizayn olacaq. İndi bu şəkil ki var burada çox ilginc və maraqlıdır. Məsələn, bir yazılım, bir proqram layihəsi üçün bir ay məsələn dizayn olur. Dizayn kodlama deyil, dizayn modellərin və o kodlamadan əvvəl kod nə təhər yazılacağı biz dizayn edirik. Ya kağızda, ya whiteboardda, ya da ki, bir sürü tool, alətlər var onun üçün. Sonra kodlama, məsələn, bir ay buna getdi, bəlkə 5 ayda kodlama edirlər.
Sonunda biraz zaman kadar onu test edildi. Sonra deploy edildiler müşteriye, mühitine. Ya markete release'indiler. Bunun problemi budur ki kodlama uzun seçilir ve testte sonunda gelende bunun birçok problemleri var aslında. Disavantajları. Mesela yani mesela kodun ortasında problem olsa biz mesela deyək bu birinci ayda eğer o problemi tapsaydık daha yaxşı olardı. Yani gözləməzdik 5 ay geçsin sonra test edək. Ona göre sənə 2000-ci illərdən əcail başladı. Bu da ne edir? Deyir, kardeş sən bir hafta kod elə, bir hafta test elə. Bir hafta kod ya bir hafta test elə. Ya 2 hafta kod, 3 gün test elə. Tabi bu zamanla ona her şirket özünə o şekilde təyin edir. DevOps bu işi daha şeye getirdi. Gözümüz deploy çağırı quraşdırma, bunları yerleştirdi. Yani DevOps'da olan şirketler tabi çok olgun yani o olgunluk seviyeleri yüksektir. Bu işte hemen hemen her gece bu iş olur. Otomatik tabii ki otomasyon ve alet lazımdır. Siz kod edirsiniz, test edirsiniz ve sistem spesifik sistemler vardır. Sizin o yazdığınız programı otomatik deploy, otomatik test edilir. Ona göre bu firmaların çoxu ya Agile'dadırlar ya DevOps'da bu zamanlar. Agile'da da bu təkrarlamalar ki var, plan, design, kodlama, programlaştırma, test və gözdən geçirmə. Bunlara sprint deyirik. Zaten burada da var da. Məsələn, kod test, təkrar kod test, sprint olur. Ümumiyyətlə, Lansa dediyi zaten quraşdırma və ya release-dir. Lansa şey, hər sprint də ümumiyyətlə 2 həftə olur. Bu daha çox popüler bu müddət zaman, bu uzunluq. Yəni 2 həftədə insanlar yetişə bilirlər ki, yəni çox uzun da deyil, çox da qısa da deyil. Bir həftəlik şirkətlərdə mən görmüşəm əcəldə. Yaxşı, testin rolu nədir? Gördüyünüz kimi waterfall-da test bir addımdır. Agile-da test də bir önəmli addımdır. DevOps-da test önəmlidir. Yəni test hər şey üçün zaten ehtiyac var. Bir başqa model var, bu da bəzi sektorlarda, domenlərdə istifadə olur, sahələrdə. Məsələn, maşının üçün yazdım. Biz də bu maşınlar ki, biz sürürük. Bunların həm motor kontrol, həm gearbox, yəni o vites kontrol, nə bilim, breklər, tormozlar, onların kontrolü üçün yazılım daha çox istifadə olur. Və bu, məsələn, buna deyilər V model. V niyə? Çünki bu V-yə oxşuyur. Sol tərəf verification-dir. Doğrulama və geçərləmə. Bura validation-dir. Siz burada təkrar analiz edirsiniz, design edirsiniz. Module design, coding buradadır. Bunun bir tərəfi tamamen testdir. Unit testing, vahid test. Hər birimlərin testi module üstündə olur. Integration testing sistemlərin bu integrasiya. Sistem səviyyəsi testi. Acceptance ya qəbul testi bu müştəri qəbul testidir. Sən müştəri deyirsən bu sən istədiyin məhsul mu ya yox. Bu burada biz qısacası testin rolunu gördük fərqli modellərdə. Yaxşı. İndi biraz daha dərinə gedək. İndi Agile ki var. Aslında Agile'in altında ki Agile'i burada gördük. Agile metodoloji. Agile'in netinden alt daha yanaşması var. Onlar biz TDD'dir. Testə əsaslanan, əsaslı program inkişaf yanaşması. Bəziləri test driven development deyə TDD. Və TDD siz yazsanız şeydə, Google-də bir çox cavab çıxacaq. Buna şeydə deyirlər. Test first development, yəni test ilk inkişaf. Görək bu nədir? Hər şey bir sürü xüsusiyyət tələbindən başlayır. Feature request. Ya müştəri, ya bizim business analytic timimiz, analiz timimiz bir dənə, yəni bir sürü backlog verirlər, ya feature request xüsusiyyətlər verirlər, buna kod yazılması lazım. Burada çox maraqlı şəkildə kodu yazmadan öncə, bu tərəf alım daha rahat olsun. Kodu yazmadan öncə biz otomatik bir test yazırıq. Bu automat dediyimiz, yəni test otomasyon automatlaşdırılmış. Buna görə deyək, çünki mənuvalla bu işlər olmaz və bildiyiniz kimi zaten biz bu kursda testin əsaslarını öyrənəcək. Bir sonraki kursda otomasyona gedəcək.
Tabii misallar vereceğim bu mevzudan. Okey. Çünkü hala kod yazılmayıptı. Ben bu, mesela bu hususiyet, misal görecek yani sonraki slide'da. Bir hususiyet testi yazsan, çünkü tabii sistemin ya o hususiyetin kodu yoktu, o fail olacak çalıştırsın. Ve bunu biz biliriz. D testi çalıştır ve gör ki fail olur. Fail olsun ve tabii şey yazmışam, üzülme yani, orada fail gördüğümüzde herkes ne derler, narahat olur, ama burada bunu biz biliriz. Bile bile bu iş görür. Sonra o hususiyetin hayata geçirmek için bir kod yazarım. Şimdi Java'da, C Sharp'da, her dilde, front-end'de, back-end'de, sisteme bağlı. Ve o yazdığım testi adım içinde çalıştırırım. Ve pes olmasını tabii ki ümit ederim. Yani kodu eğer biz düz ve doğru yazsak, o test pes olacak ve yeşil olacaktı. Yani test turlarda kırmızı ve yeşil bu adlandırılır. Yani test pass ya fail. Tabii eğer biz kodu doğru yazmadığımız zaman kod fail yani test fail olacak. Bu da tabii ondan ne inecek? Yani dönecek işte tekrar kodumuzu fixleyecek işte pes olan. Pes olana kadar bunun üzerine dikkat edin. Sonra bir pes oldu ki dedik kurtardı kardeşim. Refaktör ne demek? Bu derste tabii çok az danışabilecek bir coding dünyasına girdi. Refactor yani sistemin, programın davranışını değişmeden dizaynını tekmilleştirmek. Bunu indi belki bu dersin içinde bir zamanlar daha içinden dahil olarak da, ama dedim çünkü bu testin, bu programın dünyasında bir kanıs mefhumdur. Testing'in çok, yani testing'in eşiğinde kalır. Ama tabii ki yazılım ve program təmin etmenin olarak yani bunu anlaşılma almak lazım. Görelim misallarını. Refactor mesela sen kodu yazıpsın, koy mesela sade dilde diyeyim. Sen bir kodun var. Çok mesela kodlar, fonksiyonlar, objektler, klasler yazıpsan de her dilde. JavaScript'te, PHP'de, Python'da, Java'da, C'de, C++'da, C Sharp'da her dilde. Bu çalışır. Sen çalışır. Ama sen dostum ve sen buna hem çarva baksın, emektaşı var. O diyor ki kardeş bu kod çalışır da, ama bunun dizaynı yani kodun böyle yapısı ya strukturu yaxşı değil. Çalışır problem yok, ama ben size bunu sonra yeni hususiyet əlavə eləyəm. Bu kod çok temiz ve strukturlu. Çok böyle mükemmel şekilde yazılmıyor ki ben sonra buna kod əlavə eləyim ya değişim. Ona göre çok zamanlar program təminat mühendisleri çalışan kodu, yani çalışmasında problem yok, ama onun kod keyfiyyəti yaxşı değil, yani değişme keyfiyyəti. Onun için refaktör deyir için. Ve bu TDD'nin bir adımıdır. Sonra tekrarla, yani ne demek? Cet bir sonuç xüsusiyyəti al ve bu dövrü dolan. İnternette geçsiniz, baksanız, hatta ben burada Türkçe kaynaklarını. Azerbaycan dilimizde TDD üstünde çok kaynak görmedim. İngilizce de, Türkçe de ve her dilde vardı. Şimdi biz de zaten ana dilimizde kaynak yaratmaya çalışırız. TDD nedir? Python ile örnekler. Türk dilinde belki dostlarım belki şeyleyebilirler. Mantığı, yapısı ve kullanımı. Unit test faydaları. Yüzden TDD ve BDD. Biz BDD ile çözdük bugün. YouTube'da dediğim gibi, YouTube'da ve internette hem video var hem de kaynaklar var, okuyabilirsiniz daha detaylı. Bir tane de burada önemli bir şey yazdım. TDD kod seviyesinde ve developer'e umumiyetle aittir. Yani test mühendisleri çok TDD etmez, ama biz bunu bilmemiz lazım ki, çünkü böyle bir testçilerle, test mühendislerle developer'ın ortak bir yeri, ama developer'ler de. Bu da şirketten şirkete değişir. Bazı şirketlerde siz hem developersiniz hem de QA testersiniz. Bazı şirketlerde siz sadece developersiniz ve testleriniz ayrıdır. Bu şey şirketten şirkete değişir, ama biz de tabii test mühendisi olarak bu mefhumu bilmemiz lazımdır. Şimdi bir tane biz bu misal görelim. TDD ya test esaslı programın inkişafında. Burada ben eyni diyagram ki vardı bir önceki, bir evvelki slaytta onun bu var idi. Eynisinin şeyini bakın görüm sesler işleyir. Herden kontrol etmesi yaxşı daha vardır.
Bir də ki, dostlar, bu dərsi, bu kurslara baxdığınızda bir üstə pause eləyə bilərsiniz, durdura bilərsiniz, sonra ki, məfhumları yaxşı öyrənəsiniz. Mən eyni diaqramın, biləsini tutsam burada, daha rahat olar. Eyni diaqramın inci hissəsini sizə qoymuşam bura. Bir dənə test yaz, onu çalışı gör, fail olur, sonra kod yaz, sonra testi çalışı gör, pass olur, refaktor et və təkrar et. Mən məsələn istəyirəm bir dənə tam Azərbaycan dilimizdə bir dənə çox qısa kod yazdım. Təbii ki, bu testdir. Hə. Bu bir dənə mən elə bir sadə klaviatur yazmaq istəyirəm də. Hətta klaviaturu burada açım mən. Okay. Bildiyiniz kimi calculator ya klaviatur deyirəm, klaviatur keyboarddur. Calculator yazmaq. Yazmaq 2 müsbət nümrəni, ədədi əlavə et. Yaxşı. Nə, məsələn, mən 5 ilə üstünə verəm. Təbii ki, 5 ilə 3-ü sən əlavə eləsin, 8 olmalıdır. Yaxşı. İstəyirəm çox sadə bir dənə kod yazam buna. Kodu yazmaqdan öncə, əvvəl, testin yazıram. Burada ingilis cəsində var. It should add two positive numbers. Calculator test. Bu klasdır, təbii. Dedim ki, bu kursda biz çox kodlamaya getmirik, amma sadəcə məfhumu yetirmək üçün bu bəzi zamanlar çox kiçik və qısa kod göstərəcəyik, çox bəzi nadir zamanlar. Çünki otomasiyon və kod testi bir sonraki kursumuzda olacaqdır. Bu nədir? Gözlənilən dəyər. Çünki mənim planım budur, 5 ilə, mən istəyirəm bir kod yazam, 5 ilə 3-ün məsələn də, indi hər 2 dəyəri alam və onun cəmini mənə göstərəm. 5 ilə 3-dən əlavə edəsin, 8 olur. Mənim bu moduldan, bu funksiyadan gözlədiyim dəyər 8-dir. Sonra bir dənə yeni kalkulator yaradırsın, yaxsa sən də təbii ki, onu yazacaqsın. Bu Java ya C-Sharp ya C++ kodudur. Bu object oriented-dir, dostlar ki, bilirlər. Bir dənə kalkulator yaradırsın objekti. Desən ki, test olan kalkulator objekti. Sonra test olan kalkulator objektini nəyəm? Sən də bunu sonra sən çalışdırırsan. Testi keçir deyə icra et. Bir əlavə et funksiyonu yazacaqsan. 5 ilə 3 məsələn. 3-ü verəcəksən. 5 ilə 3-ü mən verəcəm. Deyəcəm sən qardaş, o kalkulator ki, bunları əlavə et mənə dəyəri döndər. Bu sənə bir cəm verəcək. Da, cəm variable-ın dəyişkəni. Və o cəmin 8 olduğunu sən, indi assert nə demək? Bu yoxlamaq deməkdir ingiliscədə. Bu tabi bir framework-dur. Sonra görəcək bunu digər kurslarda. İndi bu məfhumu göstərir. Bu bizim test maddə ya test harın adıdır. Mən bunu yazdım, hələ kod yoxumdur. Sistemin özünü yazmamışam. Sonra bunu mən çalışdırıram. Hə, test edəcəyimiz Java sınıfı budur. Bu da ki, o exercise adımı da, bu da yoxlamamız, yaxşı. Bunu çalışdırırsan, tabii ki, xəta verir. Niyə? Çünki o funksiyon hələ yoxdur. Bu deyir ki, mən burada fail yazıb bax. 2 müsbət nümrəni əlavə etməlidir. Deyir, mən 8 gözləyirdim, yəni alın bu funksiyonu, amma o 0 verir. Yəni o funksiyon hələ yoxdur, ya var, hələ kodu yoxdur, içində o 0 verir. Bu fail oldu. İndi mən görsən də bir dənə bu calculator cavab budur. Calculator test cavab budur. Test calculator özü də budur. Bir dənə çox kiçik proqram 8 sətirli. Deyirəm public class calculator, yəni bu cluster, sınıfdır. Bir əlavə et funksiyonu əlavə edirəm. Deyirəm 2 dənə integer alacaq. Onları əlavə eləyib return edəcək, döndərəcək. İndi bu zann edirəm doğru koddur. Çalışdırırsan və hər şey yeşil getir. Çünki indi sən testin ki çalışsa, kodu var, sistemin kodunu yazıbsan, getəcəkdir. Bu olur çox kiçik misal və nümunə TDD-dən. Dedim ki, bu hər şirkətdə yoxdur. Bəzi şirkətdə bunu davam istifadə edirlər. Bəzi şirkətdə çox ilgin sələf onların TDD-dən anlayışı birazcık fərqlidir. Nədir? O deyir, qardaş, sən kodunu yaz. Onu ki, bitirdin həmən testlərini yaz. Elə bir öndə ilk test yox da, ilk kodu yaz, sonra testi yaz. Amma bu testi daha sonraya tutma. Elə bir o developerə deyəsən ki, bunu ki, yazdın elə qurtarıb qurtarmaz onu da yaz ki, testləri də yanında olsun. Okey. Bu
çox böyük maraqlı məfhumdur. Yaxşı. İndi biz davranışa əsaslanan inkişaf. İngilis dilində buna behavior driven development deyirlər. Sulmalım. Tərcümə edəyimizdə davranışa əsaslanan. Gördüyünüz kimi TDD-yə ismi bənzər. O test əsaslı inkişafdır. Bu davranışa əsaslı inkişaf. Nə demək? Baxaq. Bənzərliyi var. Aslında BDD bənzərliyi var TDD-yə. Bu ingilis dilindədir bu. Da mən dilimizə çevirmədim. Dedim biraz da ingilis materiallarımız olsun slaydlarımızda. Ümumiyyətlə TDD daha çox developerlər istifadə edir və etməlidir. BDD-ni tüm takım, bütün takım, məsələn, business analyst, developer, QA, mənicilər, bu kod səviyyəsindədir, bu da requirement səviyyəsində, bu low level, dedim ki, kod səviyyəsində, bu da tələblər səviyyəsində. Ən önəmli olan TDD məhsulu, proqram məhsulu düzgün inkişaf edirikmi ya etdikmi? BDD ilə mən cavab verəcəyiz sual. Doğru məhsulu inkişaf edirikmi ya etdikmi? Baxın, məhsulu düzgün inkişaf edirik, doğru məhsulu düzgün inkişaf edirik. Edirik, məsələn, sualı soruşacaqsınız. Bunu təbii ki, biz danışacaq təkrar. Bu, bir əvvəlki dərsdə də danışmışdıq. Bunu proqram və IT komandaya xəritəsində göstərsək, yəni, TDD-ni mən bağlamışam, developerlər yenə onlar etməlidir. BDD-ni bunu hamısına bağlamışam. Elə bir tester, UX, business analyst, Instagram master, elə bir BDD-nin yazılmasında və çalışdırmasında və danışılmasında, analiz edilməsində elə bir hamının payı olması lazım. İndi biz BDD-yə baxacaq bir azıq və misal da sizə bir dənə göstərəcəyəm. Əgər xatırlasınız, bu diaqramı zann edirəm bir əvvəlki dərs 4-də görmüşdük. Bu iki dənə dairə var. Verification bu yumrudur, bu dairədir, validation bu. Bu deyir biz bu tam budur da məhsulu düzgün inkişaf edirik, verification və validation biz düz məhsulu, yəni düz dediyimiz doğru məhsul, yəni istənilən məhsul aslında. Doğru orada daha çox yəni, müştərinin istədiyi. Onda mən bir görüm slaydımı. Hə. Burada yazsam düz məhsul bucaq müştərinin müştərinin istədiyi. O şəkildə. Doğru dediyimiz müştərinin istədiyi məhsul. Çünki müştəri əgər bunu istəməmişdir, ya marketə uyğun deyilsə, yəni o doğru məhsul deyil. İndi BDD sahəsində bir dənə misal göstərəcəyəm. Tabi ki, misaldan hətta kod səviyyəsində. Ondan öncə bir çox tur var bu BDD-nin, amma biz aslında kodu görək. Bu sağ tərəfdəki sizə demo da verəcəyəm, canlı çalışdıracaq da. Burada nə göstərəcəyəm sizə? Bildiyiniz kimi bu hamısı burada, bunu gətirin, yaxşı. Bu saytı bəlkə dostların çox bilir. Hamısı burada nöqtə.az ki, alış-veriş və online shopping, online marketdir, yaxşı. Məsələn, siz hər şeydə indi elektronika, məişət, avadanlıqları falan, kitab, moda, ev falan, hər şey ala bilərsiniz. Mən bunu örnək olaraq, misal olaraq buna bir işlə test yazmışam. Və o test ki, yazmışam. Yaxşı, bunu da mən oraya copy-paste edin, belə daha gözəl. Hə, qoyulasın, da qalsın orada, yaxşı. Qoyun bura, belə daha məlumat verici olsun, biz nəyə test edəcəyik, yaxşı. İndi bu saytı mən burada məhsul axtarmaq bir dənə test yazmışam. Test setdir bu, yəni necədən test keysi olacaq. Burada məhsul atmaq, bir səmavən məsələn axtartdırıram, bir dənə ayaqqabı.
Burada tab gözümüzün ana dilimizde yazılıbdır. Bura biraz baxaq. Deyir, objektə var, məhsulu, məhsul axtar. Xanası, mətni yaz. Klaviatur ilə bu nə demək istəyir? Mən o belə deyək. Bunu şaha burada açsam birlikdə oxuya biləcək. Qoy öncə o manual tozihin verim də. Bu nə yənir? Deyir məhsul axtar xanası da budur da məhsul axtar xanası yaxsa o üçdəki bu. Deyir ona objektə vur. İndi bu ekstra tənəşim zorunda bu biraz testi tomasyon məfhumlarıdır. Deyir ora vur, yaxsa vurdu. Mətni yaz. Orada sə mov var, yaxsa samovar yaz. Sonra deyir ki, objektə vur, axtar düyməsi. Axtar düyməsi də budur. Yaxsa mən bir tane boş samovar yazacağım. Yazdım da bu suggest elədi, yaxsa. Sonra gəlib, mən deyirəm ki, bu şeyə var, düyməyə var, axtara. Sonra o gələk nəticə sizə samovar gətirir. Da, məsələn, sən samovar axtardın, sənə paltar ya ayaqqabı gətirməyə. Samovar istəyirəm mən. Bunu biz test edəcəyik şimdi. Yaxşı. İndi mən bunu test etmək üçün nə eləmişəm? Aslında biraz kodu daha neyse, mən bu kodun biraz daha yeni versiyonudur. Bunu da sonra slide'a yerləşdirirəm. Ha, aslında bunu göstərəm. Deyirəm ki, hətta MP3, yəni indi səslə oynayacaq. Elə bir siz testi görəndə ki, çalışır. Bir dənə texnoloji vardır, bir dənə web site var, siz orada hər dildə MP3, məsələn, insanın danışmağı ilə MP3 düzəldə bilərsiniz. Text to speech deyil ona. Deyirəm ki, tipik bir məhsulu, bu sistemdə tipik bir məhsulu axtar qutusunda yazıb və axtarıram. Yaxşı. Sonra gedib buna tıklayır ya klik edir, səmavər yazır. Sonra deyirəm ki, axtar düyməsinə vururam. İstəyirəm o danışa, bizə deyə nə inir ki, daha rahat ola onu baxmaq ya videosunu təqib eləmək. Yoxlamaq addımında deyirəm, ekrandakı bütün məhsulların adında axtarılan kəlməsinin olduğunu yoxlayıram. Sən məsələn səmavər yazdın nə orada? Sonra burada ki, məsələn 71 məhsul gəldi. Tabii ki, burada 20-sini elə bir göstərək, sonra irəli vura bilərsən. Bu cədə hər birində səmavar adı orada. Məsələn, tabii ki, şəkli biz rahat yoxlamaq olmaz da. Bax, eleşdirici səmavar, eleşdirici səmavarın o kələməsi gərək olan. Olmasa, yəni bu axtarış nəticəsində yanlışlar var. Bir də yazmışam, ekrandakı bütün məhsulların adında bu yazı olmalıdır. İndi bunlar tabii koddur. İndi deyərsiniz ki, bunu kim yazdı? Bunları mən yazmışam. Hətta üzü dəyişdirir, xəta verər. Çünki bu arxasında şeyə bağlanıbdır. C-Sharp belə bir kod vardı, Selenium. Daha biz deyəm, bu dərsi öyrənmək, sadəcə sizə sözlər şeyin demosunu verir. İndi biz çalışdıraq. İndi bu... Tipik bir məhsulu axtar qutusunda yazıb və axtarıram. Axtar düyməsinə vururam. Ekrandakı bütün məhsulların adından axtarılan kəlmənin olduğunu yoxlayıram. Test keçdi. Bu məhsulun adından axtarılan kəlmə var. Bir-bir baxır onlara. Test keçdi. Bu məhsulun adından axtarılan kəlmə var. Xəta. Bu məhsulun adından axtarılan kəlmə yoxdur. Gördünüz nə oldu? Mən demişəm üçünü məsələn şeyliyə. O sonuncunda hətta bəlkə buymuş da. Səmovərin R-ı düşmür. Çünki qısaldı bu sistem. Tabii ki onu daha doğru çalışması üçün biz fikir etməliyik. Çünki səmovərin R-ı yox, o səmovər axtarır. Bəlkə deyə bilərsən ilk 3 hərfin axtarır. O indi o test məntiqinə bağlı. Amma o sistem hardan bilsin ki bu səmovərdir? Çünki R-ı yox. Yəni bu gözü kimi tamamen test otomasyon və dediğim gibi burada aslında test otomasyon daha çok dersin vermiyoruz da sözümüz bu BDD'dir. Bu yanaşma bu şekilde sistem üzerinden ya user interface istifadəçi interface üzerinden çalıştıracak yani çok high level yüksek seviyede olan development'da biz kod seviyesine emmeriz. Yani sistemin kodumuzda yok ki mesela bu sistemi yazanların kodu ben zaten o şekilde çalışmıram ve yoktur. Eşikten test edirik sistemi. Black box ya kara kutu ona BDD deyirik. Birçok turlar var. Mən istifadə edirəm bu gauge turudur. Çox var. Gördünüz mü? Burada bir sürü listler var. Cucumber var falan. O şekilde. Devam edək. İndi DevOps'dan.
Bugün biz neyi öğreniriz? Farklı program inkişaf hayat dövrü modellerde testin rolü ve yeri. DevOps da diğer bir geliştirme ve inkişaf program inkişaf dövrüdür. Onun da testin rolü. DevOps ne demek? Yani nedir? Development and Operations. Bak, DevOps. Öz dilimizdə bunu mən tərcüməsini görməmişəm. İnkişaf və əməliyyat, bəlkə inkəməl, ona bənzəyər heç bir şey deyə bilərik. Baxın, program təminat mühəndisliyi və kodlama development olur. QA burada olur. Operations. Operations nə demək? Sən sistemi quraşdırıb və müştərilərin istifadəsinə verirsən, yaxşı. O operationdir. Sistem canlı mühitdə yaşamasın və onun idarə edilməsin. Bunların üçünün ortaq nöqtəsi olur DevOps. Yəni sən həm kod yazsan, həm test etsən, həm də o istifadə mühitinə ki, bu sistemi quraşdırırsan, bunun hamısının bu işlərdə otomatik və sürətli, yəni hər gün, hər gecə icra edirsən. Bəkləmirsən hələ development qutaram. İşi sən çox kiçik parçalara bölürsən. Məsələn, mən bu gün biblə yazacağım, onu test edəcəm, onu quraşdıracağım. Sabah da biblə. Çox o periodik və şeyə sürətli olur. Modern bir program təminat metodolojisidir. Təbii ki, hər şirkət istifadə eləmir. Azərbaycanda bəlkə barmaq sayında bəlkə şirkətlər bu DevOps-u istifadə edərlər, amma gec ya tez şirkətlər daha çox istifadə etməyə başlayacaqlar. İndi daha çox Agile istifadə olunur ki, Agile bunun bir öncəki versiyonudur sanki. Hədəfi program təminatının çatdırılmasını təkmilləşdirmək və sürətləndirmək. Necə bu iş edir? İnsanlar, proseslər, alətlər və texnologiyaları birləşdirmək ilə. Belə program təminatı və endüstri sənaye mühəndisliyində bir önəmli bir şəkil var, göstərdiyim kimi. Proses, people və tools, proses, insanlar və alətlər, texnologiyalar. Bunların üçünü bir yerə gətirdiyinizdə, yəni İnsanlar prosesləri düz təqib edirlər, turlar, alətləri düz istifadə edirlər və birlikdə bunu optimum edirlər. O zaman burada bu ikonu qoydum ki, yəni biz çox sürətli işimizi qabağa apara bilərik və proses təkmilləşdirmə aslında deyilən bundan, sürətliləşdirmə, process improvement. Biz işimizi hər zaman daha yaxşı etməyə çalışmalıyıq və DevOps bu işə bir yöntəmdir təbii ki. Əlbəttə ki, DevOps-da düzgün istifadə etmək lazım. Və testin də rolunu orada görürük. Zaten elə bunun bir qolu quality assurance və testingdir. Yəni, testing olmasa nə DevOps çalışar, nə Agile çalışar, nə waterfall modeli çalışar. Bunu testinin önəmini göstərir. DevOps-da internetdə axtarsanız bir çox maraqlı materiallar görəcəksiniz. DevOps-ı beləsinə bu, nə deyirlər, sınırsız infiniti var ya, bu da göstərirlər, bu standart bir şəkil olub. Plan edirsən, kod edirsən, build edirsən, test edirsən, release edirsən, yəni müştəri mühitinə verirsən, deploy quraşdırırsan, çalışdırırsan və onun çalışdığını monitor edirsən. Yəni proqramı, məsələn, tabii alətlər və yanaşmalar var. Deyirsən ki, mən bunu sistem ki, çalışır, məsələn, cloud-da ya server-də. Bunun mən düzgün çalışdığını canlıdan nə təhər birbaşa yoxlaya bilərəm. O da təbii ki, bir önəmli bir şeydir. Yəni, bu yüz monitoring çox testing deyil də, testingə bənzər bir şeydir, amma fərqli ola bilər. Onu təbii zamanında öyrənə bilərsiniz. Və bu DevOps prosesi dəstəkləmək üçün çox alətlər var. Burada mən internetdən bu şəkili aldım. Burada bəlkə 20 dənə, 50 dənə tool görə bilərsiniz. Məsələn, işi planlamağa bu toollar var. İşi bildirəməyə bu toollar var. Continuous Integration, yəni CI/CD də var. Bunlar zətən çox test. Bax, Test Fairy, Cucumber, Fitness. Bunlar zətən BDD toollardır. Bunlar var. Bu da integration tool-larıdır, continuous integration. Deploy üçün Amazon Web Services var, Azure var. Operate üçün, New Relic, bu bir tane burada İrlanda'da bir şirkətdir, bir tanıyla mənaları və çox şeylər.
Bu turlarda baxa bilərsiniz, amma məfhumu bilmək lazım. Okey. Son şeyə baxırıq. Sola sürüşmə proqram inkişaf yanaşması shift left. Yəni biz proqram yazaraq, okey, indi baxaq zaten materialımız var da. İngilizcə olur shift left approach. Yox, nədir? bəlkə gələcəkdə mən bunları da ana dilimizə çevirim də. Amma problem olmaz. Bəzi zaman figürlər ingilisində olsun. Bu zaten SDLC-nin məfhumundan gəlir də. Bilirsiniz də, məsələn, sən solda bu yazılımın tələb analizidir və tələb spesifikasiyası. Burada kodlaşdırmadır, proqramlaşdırma. Burada bildir sən o projektivi yapsın. Yəni bilirsiniz də, ingilisə demək istəyirsən, kodu yazsan, sonra o executable, yəni ona executable versiyonu yazsın. O da bildir. Bəzi zaman bu rahandır, bəzi zaman bu qısa çəkər, bəzi zaman bunun özünün bir yarım gün işi var, bildin. Yəni çox, yəni çox kompleks bir iş ola bilər. Deployment, bu da quraşdırma. Deyəsən, məsələn, mən bir sistem yazdım, inkişaf elədim. Release ya binary ya debug versiyonunu build elədim, düzəltdim, indi build. Və onu məsələn 5 dənə serverə quraşdırmalıyam. İkisi Amerikada, ikisi Azərbaycanda, birisi məsələn Almaniyada, yaxşı. O deployment olur. Testing and production. Production nə bilsin, yəni sən sistem çalışaraq, production yəni sistem canlıda çalışaraq onun monitor etmək. İndi bu nədir? Sənə ya test işi və daha erkəndən başlasın, çox yaxşı, olacaq shift left. Sən sola tərəf geçsin, sən elə bir tələblər analizi və tələblər analizi və test edirsən və inspection edirsən. Görürsən ki, içində xəta var, yoxdur. Kodu test edirsən, bildiyi test edirsən, quraşdırma test edirsən və canlıdakını test edirsən. Bunu nə qədər biz gecə tutsaq, gec dediyim yerə sağa tərəf sürüşsə, bu yaxşı deyil. Yəni elə bir işi biz beyvaxtı, yəni gecə tutmuşuq. Nə qədər sola getsin, orada sola sürüşmə. Shift left approach, yəni testi daha erkən almaq. Bunun məfhumunu bilmək lazım və təbii ki, gərçək layihələrdə həyata keçirmək və gərçəkdən bu işi görmək lazım. Bunun faydaları nədir? Bu çox faydalar verir. Shift left bizə layihə və inkişaf və test xərclərimizi azaldar, kaslarımızı azaldar, verimlilik, məhsuldarlığımızı çoxaldar, keyfiyyətimizi çoxaldar və competitive advantage, yəni bu şirkət və o komandanın işini daha yüksək keyfiyyətə götürər. Competitive advantage də baxdıq, yəni rəqabət bazarındakı varlıq biz, bizim şirkətimizin və məhsullarımızın avantajını çoxaldır, yəni bizi çox güclü edir. O yüzdən bunlara diqqət etmək lazım. Okay. Bu noktada ders 5-imiz bitir və bir çox quick review eləyək. Bu dərsdə öyrəndiklərimizə bir sürətli baxış edək. Bugün biz bu dərsdə bunları öyrəndik. Fərqli və bir spesifik proje layihə üçün seçilmiş SDLC proqram təminat inkişaf dövründə testin rolu və yeri, təsiri. Və necə spesifik inkişaf yanaşması gördük. Testdə əsaslanan proqram inkişafı, davranışa əsaslanan inkişaf, DevOps, sonra sürüşmə. Bunların hər birində biz testin rolunu gördük. O şəkildə. Hər kəsə uğurlar olsun.